Salam əziz dostlar, hörmətli tamaşaçılar, növbəti videoda sizi Alanya'dan bu dəfə Oba rayonundan salamlayıram. Gördüyünüz bu gözəl kompleksin önündəyəm. Bu kompleks Alanya'nın 5-6 ən gözəl inşaat, ən böyük, ən tanınmış inşaat şirkətlərinin binasıdır. Bu inşaat şirkəti haqqı sadəcə bunu deyə bilərəm ki, 50'ye yaxın bina tikirlər. Bu gördüyünüz onların 23. binasıdır. Amma ən gözəl, ən lüks binasıdır. Və bu bina hal-hazırda Alanya'nın, nəinki Obanın, nəinki Mahmudlar, Alanya'nın ən bahalı mənzillərinin olduğu binadır. Bəli, Alanya'nın ən bahalı, ən qiymətli mənzilləri bu binada yerləşir. Həm kirayə, həm satış olaraq. Buradadır, indi bina ilə yaxından tanış olacaq. Buradan dənizə qədər olan məsafə haradasa 50 metrədir. Dənizdə özəl plajı var. Burada basketbol meydançası var. Bu tərəfdə futbol meydançası, çox böyük futbol meydançası var. Baxa bilərsiniz. Bu həm də yerli komandanın məşq kəsdiyi meydançalardan biridir. Sonra ileride ilerleyip her şeyi indi size bir göstereceğim. Bura çok lüks, çok güzel komplekstir. Yani tayı beraberi olmayan komplekslerden biridir. 4 tane korpustan ibarettir. Daxil olup her şeyi size göstereceğim inşallah. Demek aziz tamaşaçılar, kompleksin önünde futbol meydançasıyla yanaşı tenis kortları da var. Burada 1, 2, 3, 4 tane böyük tenis kortu var. Hal-hazırda görürsünüz orada tenis oynayırlar. Ve o tarafta ise düğün salonu var. Düğün salonu bizim Şadlıq Sarayı ama açık havadadır. Açık havada. Bir de böyle bakın binaya. Oba rayonu, gelecekte Oba haqda geniş məlumatlar hazırlayacağız. Geniş videolar çekeceğim. Obadan Alanya merkezine kadar olan mesafe çok kısadır. Obadan sonra onsuz da Alanya başlayır. Yani 1 kilometreden sonra Alanya başlayır. Bəli, əziz tamaşaçılar, indi binanın önündəyik. Onu qeyd edeyim ki, mən bu inşaat şirkəti ilə çox sıx əməkdaşlıq edirəm. Artıq 2 ildən çoxdur. Bu binanın çox mənzillərini kiraya vermişik. Çox mənzillərində bizim müştərilərimizi yerləşdirmişik, qısa müddət, uzun müddət və heç vaxt onlar narazı qalmayıblar, heç bir vaxt. Həmişə razı qalıb və növbəti dəfə gəliblər. Bu gördüyünüz bu uzun yol binanın önü, bu binanın açıq park alanıdır, qapalı park yeri də var. İndi binanın içinə daxil olub, içəridə nələr var, hamısını göstərəcəm sizə. Bəli, hörmətli tamaşaçılar, binanın içinə daxil oldum. Burada sol tərəfdə reception fəaliyyət göstərir. Binanın içi çok güzeldir, çok qəşəngdir. Yani bina əbəs yerə Alanya'nın en bahalı mənzillərin olduğu kompleks değil. Yani burada her şey en yüksek seviyededir. Devam edək. Bəli, hörmətli tamaşaçılar, burada kapalı infrastruktura aşağıdadır. Nərdivanlarla aşağı düşeceğim, size göstereceğim. Aşağıda neler var. Burası çok güzeldir. Her şey en yüksek keyfiyetli materiallardan istifadə olunarak hazırlanıb. Zövqlə. Aşağıda böyle bir bilyard stolu var, böyük. Sakinlerin oturup istirahat etmesi için yer. Burada bar fəaliyyət göstərir. Devam edek. VC'ler. Önümüze kinoteatr gelir, sinema. Daxil oluram. İçi çok güzeldir. Fikir verin əziz tamaşaçılar. Necə güzel, necə güzel keyfiyyatla hazırlanıb. Kalorit her adımda hiss olunur burada. Burada yaşayanlar akşam bu cür gözəl kinoteatrda oturup film seyredə bilərlər. Burada aşağıdan yuxarıya qalxmaq için 2 dənə lift var. Ve buradan birbaşa binanın kapalı park ərazisinə daxil olmaq mümkündür.
Burada sakinlerin maşınları park edilib. Böyük park yeri var, qaranlıqdır. Bax belə. İndi içeri daxil olub devam edirəm. Bir de buradan baxın, aşağıdan yuxarıya doğru necə gözəldir buralar. Ve indi spa kapalı havuzun olduğu bölümə daxil olacağım. Bəli, hörmətli tamaşaçılar, kapalı havuzun, saunanın ve diğer spaya ait olan bölmelerin olduğu yere daxil oluram. Buralar her yer par-par yanır. Həzin musiqi, insanların istirahəti üçün, sakinlerin rahat, komfort hiss eləməsi üçün her şey var. Burada da yani evinizden liftle birbaşa spaya inə bilərsiniz. İki tane lift var orada. İçeri çok güzeldir. Çok güzeldir. Həddindən artık güzeldir. Bəs yerə yenə qeyd edirəm. Alanya'nın en bahalı mənzillərin olduğu kompleks sayılmır. Burada fitness, müasir aletler. Qabağda sol tərəfdə qapalı hovuz. İçeri daxil olmayacağım. Çünkü insanlar istirahat edir. Gördüğünüz gibi xanım burada yaşayır. Ya öz evi var, ya ev kiralayıb. Eni başağı qəşəng havuzda istirahat edir. Devam edək. Burada reception. Xanım, hello. Burada dünyanın müxtəlif ölkələrində masajçılar fəaliyyət göstərir. İnsanlara xidmət edir. Baxın. İstirahat yuşası. Buxar otağıdır bura. Par, parnoy. Sauna. Sauna çok büyüdür. En az 10-15 nefer rahat oturabilir. Burada eyni vaxta ve Türk hamamının olduğu bölme. Burada çok zövqlə düzeldilib. Çok qəşəngdir, çok qəşəng. Həddindən artık gözəldir. Baxa bilərsiniz. İndi Türk hamamının qapısını açaq. Bu gözəlliyə fikir verin, əziz tamaşaçılar. Artık şərhə ihtiyac yoxdur məncə. Hər şey göz qabağındadır. Möhtəşəm bir hamam. Belə, devam edək. Əziz tamaşaçılar, binanın ön tərəfinə çıxıram. Girişlərin olduğu yer. Bir də bu tərəfdən baxın. Necə səliqəli, necə təmiz ərazisi var. Əlbəttə ki, bu belə də olmalıdır. Çünki burada yüksək xidmət olur. İnsanlar yaşayır, böyük məbləğdə pullar ödəyərək mənzilləri alırlar. Bax belə. İndi əziz dostlar, tamaşaçılar, mən A blokun önündəyəm. A blokun yan tərəfində uşaqların açıq havada əylənməsi üçün belə bir istirahat güşəsi var. Və sağ tərəfdə bayaq göstərmişdim basketbol meydançası. Çöldə isə futbol meydançası, tenis kortu. İndi göstereceğim mənzil isə digər blokdan olacaq. Burada yenə qeyd edeyim, 4 blok var. A, B, C, bax belə. İndi mənzilin olduğu bloka doğru ilerleyirəm. Bəli, əziz tamaşaçılar, belə böyük lüks kompleks olsun, açıq hovuz olmasın, mümkün deyil. Burada çox böyük olimpik açıq hovuz var. O tərəfdə uşaqlar üçün balaca hovuz var, VC-lər. Sürüşkənlər var uşaqlar üçün, qorqalar, hər tərəfdə palma ağacları. Mən indi hal-hazırda D blokun önündəyəm. Buradan sizə bir mənzil göstərəcəm. Yenə qeyd edirəm, bu Alanya'nın ən böyük, lüks, ən bahalı mənzillərin olduğu kompleksdir. Mənim durduğum yerdən hardasa sonuncu bayaq sizə göstərdiyim A bloka qədər olan məsafə 150-170 metr olar. İndi isə mənzilə qalxacaq. Bəli, hörmətli tamaşaçılar, bura sadəcə olaraq
binanın girişidir. Yəni iç tərəfdən korpusdur. Yəni liftlərin olacağı tərəfə ilerleyirəm. Baxın necə gözəldir. Baxın necə gözəldir. Necə lüks kompleksdir. Bax belə. İndi 6-cı mərtəbəyə qalxacağım. Lifti çağıraq. Bax belə. Qalxırıq yuxarı. Liftə daxil oluram, hörmətli tamaşaçılar. Lift də özünə məxsus gözəlliyə malikdir. Liftin çırağları olsun, hər tərəf çox qəşəngdir. Bəli, əziz tamaşaçılar, 6-cı mərtəbədəyəm. Sizə indi 2+1 mənzil göstərəcəm. Mənzil çox lüks mənzildir, çox dəyərli, qiymətli mənzildir. Özünüz bunu hər addımımda, hər efir görüntüsündə hiss edəcəksiniz, görəcəksiniz. Giriş başlayaq. Sağ tərəfdə məndən 2 dənə otaq var. Mənzil 2+1-dir. Başlayaq birinci otaqdan. Burada olan dizayn, texnikalar hamısı çox keyfiyyətli və bahalı. Görsünüz Siemens kondisionerlər, Samsung televizor. Baxın. Hər otaqdan balkona çıxış var. Dəniz mənzərəli bir evdir. Solda sanuzel. Duş kabin. Buradan balkona çıxış var. İndi balkona birazdan çıxacaq. Sol tərəfdə məndən növbəti sanuzel. Bu, ümumi evin sanuzelidir. Bayaqki isə otaqdakı sanuzel idi. Burada da, yəni ayrı-ayrılıqda duş kabini var hər sanuzelda. Və növbəti balaca otaq. Onu qeyd edim ki, əziz tamaşaçılar, bu mənzil 101 kvadrat metrdir. Mənzilin qiyməti 330 min avrodur. İndi mənzərəni görəcəksiniz və evin içini onsuz da görürsünüz. Bu qiymətə, yəni bu mənzil dəyər. Burada hər şey çox yüksək səviyyədədir. İstər inşaat şirkəti olsun, istər mənzilin içi olsun, hər şey çox yüksək səviyyədədir. Bu da salon. Buradan da balkona çıxış var. Evin ümumi görünüşü bu şəkildədir. Bütün texnika Siemens, əşyalar hamısı dəyərli, qiymətli mebellər. İndi mən balkona çıxıram buradan. Balkondan olan mənzərə isə sadəcə möhtəşəmdir. Böyük balkon, hər üç otaqdan çıxış var. Balaca otaq, böyük otaq və salon. Bu isə mənzərə. Fikir verin. Dağlar, hovuz mənzərəsi, tenis kortları və sağ tərəf dəniz və futbol meydançası. Günəş orada düşür, bəlkə də yaxşı görsənmir, amma sağ tərəf boydan boy hamısı dəniz mənzərəsidir. Yenə qeyd edirəm, binanın 3 yaşı var, əziz tamaşaçılar. Ən məşhur tanınmış, haradasa 40 dənə bina tikmiş inşaat şirkətinin ən lüks binasıdır. 4 korpusdan ibarətdir. Burada mənzillərin qiyməti 150 min avrodan başlayaraq, hal-hazırda göstərdiyim mənzil 2+1-dir, 101 kvadrat metrdir və qiyməti 330 min avrodur. Bazarlıq Türkiyədə həmişə var, onu nəzərə alın. Türkiyədə ev sahibi olmaq istəyirsinizsə, əlaqə saxlayın, hər qiymətə mənzillər mövcuddur. Sadəcə pasportunuzu götürməklə 10-12 gün ərzində mənzil sahibi ola bilərsiniz. Çox sağ olun, bununla da sizinlə sağollaşıram. Növbəti maraqlı videolarda görüşənə qədər sağ olun, var olun, bizi izləyin.